Göygöldə piyadanın ölümü ilə nəticələnən yol qəzası baş verib. Hadisə Gəncə-Şəmkir avtomagistral yolunun rayonun Quşqara kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Hərəkətdə olan Niva markalı minik maşını yolu keçmək istəyən Gəncə şəhər sakini 1980-ci il təvəllüdlü Rəqsanə Səfərovanı vurub. Piyada xəstəxanaya aparılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. Mərhumun meyiti müayinə olunmaq üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin publik hüquqi şəxsin Gəncə şəhər şöbəsinə təhvil verilib. Qeyd edək ki, qəzada ölən qadın hadisə vaxtı işdən çıxıb mənzil başına gedirmiş. Faktla bağlı araşdırma aparılır.